Açıq hökumətin təşviqinə dair 2016-2018-ci illər üçün milli fəaliyyət planına uyğun olaraq Dövlət Miqrasiya Xidmətinin Şirvan Regional Miqrasiya İdarəsi tərəfindən Açıq Qapı Günü Vətəndaş Forumu keçirilib. Açıq Qapı günündə əcnəblərin və vətəndaşlığı olmayan şəxslərin olduğu yer üzrə qeydiyyatı, müvəqqəti olma, müvəqqəti və ya daimi yaşama, iş icazələrinin verilməsi və müddətlərinin uzadılması, vətəndaşlıq məsələləri, vətəndaşlıq mənsubiyyətinin müəyyənləşdirilməsi, qanunsuz miqrasiya qarşı mübarizə, Dövlət Miqrasiya Xidmətinin elektron və onlayn xidmətləri, qaçqın statusunun müəyyənləşdirilməsi haqqında iştirakçılara ətraflı məlumat verilib. Sonda xidmət tərəfindən Salyan və Neftçala rayonlarında olan əcnəblər və vətəndaşlığı olmayan şəxslər üçün səyyar xidmət təşkil olunub.